Buyurur ki, summe inne hazel İslam dinullahi lezi istefahu li nefsi. Deyir, İslam dini Allah'ın dinidir. Elə bir dindir ki, Allah onu özü üçün bəyənib seçib. Özü üçün. Özü üçün seçib. Ondan sonra deyir ki, dini öz gözünün qarşısında, ərəblərdə belə bir söz var, gözü ilə yaradıb sanki. Yəni necə, məsələn, biz deyirik, gözümün işığını xərcləmişəm bu işi görmək üçün, məsələn. Yəni o qədər diqqətlə bu işi görmüşəm. Allahın nəyəsə diqqət eləməyə ehtiyacı yoxdur. Həzrət Əli bu sözdən istifadə edir ki, yəni Allah bütün qüdrətini, gözəlliyini toplayıb, cəm eləyib, dinin yaradılmasında dəqiqliyi ilə onu xəlq eləyib, gözəlliyi ilə onu xəlq eləyib. Yəni məcazi desək Allahın gözü yoxdur. Məcazi desək Allah gözünün nurunu xərcləyib dini yaratmaq üçün. Bu məcazi sözdən istifadə edir Həzrət Əli. Ondan sonra buyurur ki, vəstəfəhu alə xiyarəti xəlqi. Deyir, Allah bu dini cəmaatın üstünləri üçün seçib. Xeyirliləri üçün, fəzilətliləri üçün seçib. Zatı xarab adam bu dinə uyğun adam deyil, dindar ola bilməz. Olsa da saxta dindarlıqdır onun dindarlığı. Adamın gərək zatı təmiz olsun, insanı cövhəri olsun, kişiliyi ruhunda bir mərdliyi olsun ki, bu dini mənimsəyə bilsin. Üç nəfər adam qılınc götürüb gəlib Peyğəmbəri öldürməyə. Üç nəfər insan quldurdular, pul alıblar, muzdurdular. Gəliblər Peyğəmbəri öldürməyə, özü düşmənçilik səbəbindən. Peyğəmbər salavatullah əleyhissalamı göndərir, deyir, ged, onları öldür, onlar terrorçudur. Gəliblər məni öldürməyə. Onların ikisini öldür, birini filan əlamətlərdə olanını öldürmə, əl vurma ona. Onu nə badı öldürəsən. Həzrət Əleyhisselam deyir, gedir, onları yolda tutur, hamısı silahla təchiz olunub, gəlirlər Mədiniyə Peyğəmbəri öldürməyə. Onlarla vuruşur, ikisini öldürür, biri ilə elə vuruşur ki, öldürməsin, onu diri tutsun. Axırda onu tutur, əsir eləyir. O deyir, xahiş edirəm, məni öldür, mən özümə ar bilirəm, ayıb bilirəm sənə əsir düşüb müsəlmanların yanına getməyə. Deyir, mən səni öldürməyəcəm, aparıram səni Peyğəmbərin yanına. Gətirir Peyğəmbərin huzuruna, deyir, məni niyə öldürmədiniz, niyə öldürmüşsünüz məni? Deyir, mənim Allahım əmr eləyib ki, səni öldürməyim, Peyğəmbər buyurur, mənim Allahım əmr eləyib. Deyir, axı, mən sənin Allahınla, səninlə düşmənəm, indi əlimi aç söz burada, səni öldürərəm. O qədər mən sizlə düşmənəm. Deyir, amma mənim Allahımın sənin bir xüsusiyyətindən xoşu gəlir. Deyir, hansı xüsusiyyətdir o? Deyir, mənim Allahım mənə xəbər verdi ki, o gizlində fəqirlərə kömək eləyir, bu ruhunda bunun ağalıq var. Gizlində ehtiyaclı adamlara yardım eləyir, kömək eləyir. Allahım bu əməlindən xoşu gəlib sənin. Deyir, fikrə getdi, dedi, oradan sənin Allahın belə gözəl Allahdır. Dedi, bəli, mənim Allahım budur. Dedi, onda öyrət mənə, ona iman gətirim, yolunu öyrət. Orada şəhadət gətirir, müsəlman olur. Bu hadisədə çox ibrət var. Demək istəyir ki, adam bəzən bilmir, elə bilir Peyğəmbərlə düşməndir. O qədər bugün elə adamlar var. Onların içində o fəzilətləri tapıb çıxartmalıyıq, tez təkfir eləməli deyilik. Onların içində bir nur tapmalıyıq, nicat yol açmalıyıq. Bizim qeybdən xəbərimiz yoxdur düzdür, amma ta axır həddə qədər öz inatkarlığını ortaya qoymayanacan. Bəzi adam var, heç o inatkar düşməndir onunla, heç nə eləmək olmaz. O düşmənçilik eləyirsə ilə sənin də yolun qalır onunla düşmənçilik eləyəsən. Amma bir balaca içində nur, insanlıq olan adam Allah dəyərləndirdi, dedi, düzdür, bu yolunu səhv salıb, bunu alladıblar. Amma ruhunda ağalıq var, mərdlik var, bu heyif də ölsün, bunu saxla ki, bu dinə yarayan adamdır. Dinin işinə, din buna yarayır, bu din bunun əyninə biçilib. Bu çünki mərd adamdır. Bu çox vacib yanaşmadır. Ondan sonra buyurur Əleyhisselam ki, və əqamət dəaiməhu alə məhəbbəti. Deyir, Allah dinin sütunlarını möhkəm bünövrə üzərində qurub. Hansı bünövrə? Öz məhəbbət bünövrəsi. Dinin qarış-qarışını gəzəsən, eşqdən başqa bir şey yoxdur. Dinin bütün hökmlərinin təməli məhəbbətdir, sevgidir. Allah deyir, eləmə, haramdır,
haramda məhəbbət var, eşq var. Səni sevdiyindən deyir. İkinci bir səbəb yoxdur. Din deyir, əzab, cəhənnəm, cəhənnəm eşqin nəticəsidir. Sevgisindən deyir ki, özünüzü yandırmayın, özünüzü oda atmayın. Din başdan başa eşqdir. Hansı hökmünü araşdırın, dinin harasından daxil olunsa, olursa olun, görəcəksiniz ki, gedir məhəbbətə çıxır. Din binası məhəbbət təməli üzərində qurulub. Dinin əsasını məhəbbət təşkil edir. Və bu ən böyük motivasiyadır insan üçün. Mən sevilirəm, bunun elan olunması, mən sevilirəm. Ən acı hökmü şərbətə çevirir. Bir hökm ki, sevgidən doğub, ən sərt hökmdə olsa, nurşucanlıqla insan onu qəbul edir. Çünki bu yaradanın mənə eşqinin ifadəsidir. Din sevgi məktubudur. Din sevginin ifadəsidir. Sərt görünən hökmləri, qadağaları belə sevgidən qaynaqlanır, eşqdən qaynaqlanır. Summa cəaləhu lən fisaməli urvəti. Deyir, elə bir ipdir ki, Əleyhissalam buyurur, din elə bir ipdir ki, heç vaxt qırılmayacaq. Və lə fəkkəli halqəti. Elə bir zəncirdir ki, halqası bir-birindən ayrılmayacaq. Hökmlər arasında əlaqə var, din bir zəncir kimidir. Bütün hökmləri bir-birindən sıx əlaqəlidir və nə qədər çalışsalar bu ipi kəsməyə mümkün olmayacaq. Qəti mümkün olmayacaq. Çox çalışarlar, amma ziyanlarına qutarar. Kim oyla vuruşmağa qalxsa, 70 il Sovet dövründə biz gördük, hər vasitə ilə çalışdılar, din qaldı, onlar getdi. Din qaldı, inkişaf elədi. Tarixin ibrətləridir. Buyurur ki, bu qırılmaz bir ipdir, bu ilə vuruşmaq axmaqlıqdır. Bu ilə vuruşanların hamısı məğlubdur, əvvəlcədən məlumdur ki, məğlubdur. Ondan sonra buyurur ki, vələ mərarətə li həlavəti. Din elə bir şirinlik verir ki, ləzzət verir ki, yormur adamı. Ləzzət var, yorurax adamı. Məsələn, deyirsən ki, gedib sərinliyi üzərdin biraz yayın istisində. Adama ləzzət verir də, sərin suda üzürsən, üzürsən, bir saat, iki saat, məsələn, heç o qədər çəkməz. Sonra başlayır yormağa. Deyirsən, iyrəndim sudan, çıxım indi biraz sahildə dincəlim. Əleyhissalam buyurur, din isə elə bir şirinlikdir ki, adamı yormur. Şirinliyi tükənmir. Adamı yoran şirinliyi deyil. Hansı mömin adamın həyatı şirin deyilsə, qayıtsın görsün dinində nə problem var. Nəyi düz eləmir? Mümkün deyil, dindar adam həyatdan zövq almasın, ləzzət almasın. Həyatın istənilən situasiyasında. Əgər ləzzət hissi zəifləyibsə, kökü dininin zəifliyindədir, nöqsanındadır. Bir dənə də kəlmə Əleyhissalamdan oxuyayım, sözümü yavaş-yavaş yekunlaşdırım. Buyurur, Əlhamdülillahilləzi şərəəl İslam və səhhələ şəriyahu. Buyurur ki, həmd olsun Allaha ki, İslamı bina elədi və şəriyyətini ona əməl eləmək asan elədi. Limən vərədəhu, dinə daxil olanlar üçün. Və əzzə ərkanəhu alə mən qaləbəhu və onunla vuruşanlar üçün, müxalifət edənlər üçün ağır qərar verdi, çətin qərar verdi. Əleyhissalam dinə əməl eləməyin asanlığından danışır. Bəziləri deyir, harası asandı, çətindir, heç bir çətinliyi yoxdur. Yuridullah bikumul yusr, Allah Quranda deyir. Allah sizə asanlıq istəyir, çətinliyi istəmir. Çətinləşibsə nəyəsə xarab eləmişik. Nəyəsə düz eləməmişik. Sadədir yolları. Arxasında bir dərya elm dayanır, şübhəsiz. Amma göstərişləri asandır. Göstərişləri çox asandır. Çətin deyil. Necə ki, məsələn, bir almanın, bir meyvənin, ümumiyyətlə, insan bədənin sağlamlığının üçün nə lazımdır? Bunu oxumaq üçün gedirlər, 8 il tibb universiteti oxuyurlar. Kimisində sağlamlığın səbəbləri nədir? Amma bütün bu elmin nəticəsində göstərişlər sadədir, deyil, filan bədən hərəkətlərini elə, filan meyvələrdən yiyir, filan şeyi sağlam ol. Praktiki hissəsi asandır. Dinin də nəzəri hissəsi, həqiqətləri dəryadır, dərindir. Amma praktikaya gələndə Allah asanlaşdırıb ki, hamı əməl eləyə bilsin. Mərhum Əllamə Qazi deyirdi ki, kim bir il
namazlarını vaxtında qılsa, bir məqama çatmasa mənə lənət olsun. Üzr istəyirəm, özü deməsə deməzdim. Deyirdi ki, üzümə tüpürsün. 17 rikət namazdır günün müəyyən vaxtlarında. İndi gəl bunun barəsində kitab yaz, cild-cild kitab yazarsan. Namazın, mən neçə cildini elə mən oxumuşam. Ki, bu vaxtında qılmaq, namazın faydaları. Amma əmələ gələndə 5 dəqiqə vaxtda həll edirsən içində hər şeyi. 5 dəqiqə vaxt. Hətta deyir, bir il davamlı. Vaxtında qıl, diqqətsiz qıl. Yenə cavab deyəm, səni düzəldəcək. Diqqət yox. Sadəcə, deyən vaxtında namazlı qıl. Yenə də səni düzəldəcək. Fəzəkkir deyir, sən yad elə, yadlarına sal insanların, Peyğəmbərə deyir. Bilirlər hər şey istərində var. Gördün ki, nəzəriyyə çıxardı özündən, deməli, içində nəsə xəstəlik var, onu teorizə edir, nəzəriyyə halına gətirir. Amma deyir ki, bu qədər asan din, nə gözəl təriflərdir bunlar. Deyir, bu qədər asan din, əməl eləyənlər üçün asan olan din, onunla vuruşmağa başlayan, gəlib görəndə, deyir, bu böyük bir istehkamdır, bununla bacarmaq olmur. Qəribədir. Həm sadədir, həm bir qala kimidir. Girişir mübarizəyə, görür ki, yox, bu nəsə çətin bir şeydir, baş açılası bir şey deyil. Allah belə qərar verib buyurur. Mümkün deyil bununla mübarizə aparmaq. Kim, yenə deyirəm, silah çəkir, məğlub olur axırda. Mütləqdir. Da nələr eləmədilər tarix boyu? Oxuyun da tarix boyu. Başlayan gündən əlindən gələnləri 5 qaba çəkib elədilər. Amma nəticə yenə də əleyhinə, hər şey əleyhinə cərəyan edir. Hökmlər sadə, əməl sadə, amma deyir, düşmənləri üçün çətindir. İstehkamdır, qaladır, yaxın düşmək olmur. Sözümü bitirirəm, deyim, bir qaladır, bir məcmuədir, hökmlər məcmuəsidir ki, insana güc verir, insanın inkişafına səbəb olur. Din insanlığın keşiyində yanan amildir. Din olmasaydı, insanlıq indi hansı vəziyyətdir, Allah bilir. Bunu bilsələr, dinlə düşmən olanlar da bilər ki, dinə borcludurlar ki, insanlıqdan nəsə qalıbsa, hər yerdə, mənəviyyatdan nəsə qalıbsa, insanlıq qalıbsa, din onun keşiyində yanıb tarix boyu. Din onu qoruyub. Və din yeganə nicat yoludur. Hava, su insanlığa nə qədər lazımdırsa, din o qədər lazımdır. Mən sözümü bu cümlə ilə bitirirəm ki, bir gün insanlar dinə sırf əxlaqi, mənəvi dəyər kimi yox, zərurət kimi baxacaqlar. Görəcəklər ki, dinsiz yaşamaq mümkün deyil, davam gətirmək mümkün deyil, dinsiz inkişaf mümkün deyil, dinsiz güclənmək, qüdrətlənmək mümkün deyil, yəni dinsiz mövcud olmaq mümkün deyil. Proses ona doğru istiqamət alıb gedir. Bunu hamı görmür, bunu bəsirətli adamlar, ağıllı adamlar, ziyalı adamlar görür ki, din yavaş-yavaş zərurətə çevrilir, zərurətə. Bir qrupun məşğuliyyəti deyil bu. Gedək məsciddə dua oxuyaq, namaz qılaq, yox, həyatı əhəmiyyətə malik olan bir amildir. Din zərurətdir, həyatı bir zərurətdir. Əleyhissalam bütün bunlara Nəhcül Bəlağəsində işarə eləyir. Allah bizə ömür versə, gələn həftə davamını xütbənin şərh eləyərik Allahın köməkliyinlə. Əudu billəh minəşşeytanirracim. Bismillahirrahmanirrahim. İnna əğtaynəkəl kəvfərə fəsallilli rabbikə vənxər. İnna şənəkə vəl əbtər. Sadəqəllahu aliyyul azim.